Salam, hər vaxtınız xeyirli olsun. Bugünkü dərsimiz materiklərin fiziki coğrafi mövqeyi və relyefidir. İlk olaraq Avrasiya və Şimali Amerika materiklərini öyrənəcəyik. Avrasiya sahəsi 54 milyon kvadrat kilometrdir. Sahəsinə görə birinci yerdə durur. Materik 3 yarım kürədə, şimal, qərb və şərq yarım kürəsində yerləşir. Materikin çox böyük hissəsi şərq yarım kürəsində. Ucqar qərb və ucqar şərq hissələri isə qərb yarım kürəsində yerləşir. Materikin ucqar nöqtələri şimalda Taymir yarımadasında, Rusiya Federasiyası ərazisində 77 dərəcə şimal enliyində Çeliskin burnu. Cənub ucqar nöqtəsi Malakka yarımadasında Malayziya ərazisində düşür, 1 dərəcə şimal enliyində yerləşən Piay burnudur. Ucqar qərb nöqtəsi Pirney yarımadasında Roka burnudur, Portuqaliya ərazisində düşür, 38 dərəcə şimal enliyində yerləşir. Ucqar şərq nöqtəsi isə 169 dərəcə qərb uzunluğu, 66 dərəcə şimal enliyində yerləşən Dejniyo burnudur. Çukot yarımadasında Rusiya Federasiyası ərazisində düşür. Materiki şimaldan şimal buzlu okean suları, şərqdən sakit, cənubdan Hind, qərbdən isə Atlantik okean suları əhatə edir. Avrasiya materiki Avropa və Asiya qitələrinə bölünür. Avropa və Asiya qitələri arasında sərhəd şərti sərhəddir. Bu sərhəd Ural dağları, Ural və ya Emba çayı, Xəzər dənizinin şimalı, Kumamanız çökəkliyi, Azov dənizi, Kerç boğazı, Qara dəniz, Bosfor boğazı, Mərmərə dənizi, Dardanel boğazı və Egey dənizindən keçir. Avropanın sahəsi 10 milyon kvadrat kilometr, Asiyanın sahəsi isə 44 milyon kvadrat kilometrdir. Avropa qitəsi. Avropa qitəsi Avrasiya materikinin qərb hissəsində yerləşən bir qitədir. Qitənin ucqar nöqtələri şimalda Norveç ərazisində Nordkin burnu, cənubda İspaniya ərazisində Maroko burnu, qərbdə Portuqaliyada Roka burnu, şərqdə isə Rusiya Federasiyasında Ural dağlarının şərq ətəkləridir. Qitə şimal, qərb və şərq yarım kürələri olmaqla 3 yarım kürədə yerləşir. Avropa qitəsi özü qərbi və şərqi Avropa olmaqla 2 regiona bölünür. Qərbi Avropanın özü də şimali, Orta və Cənubu Avropa olmaqla 3 regiona bölünür. Qitədə olan regionlar relyefinə görə bir-birindən kəskin fərqlənir. İlk növbədə Şimali Avropa ilə tanış olaq. Şimali Avropa İslandiya adası və Skandinaviya yarımadasını əhatə edən bir regiondur. İslandiya adası litosfer tavlanın divergent zonasında, yəni ayrılma sərhədində yerləşir. Seismik cəhətdən aktivdir. Burada Hekla, Eyjafjallajökull və Bardarbunga vulkanları yerləşir. Skandinaviya yarımadasının əsas hissəsini Skandinaviya dağları təşkil edir. Kaledon Hertsin qırışıqlığına aid olan bu dağlar qədim dağlar qrupuna aiddir. Çox da hündür deyil. Ən yüksək zirvəsi Qalxapikin zirvəsidir, 2469 metr. Skandinaviya yarımadası 20 min il əvvələ qədər tamamilə buzlaqlarla örtülü olmuşdur. Hal-hazırda burada buzlaqlar yoxdur, amma buzlaqların yaratdığı relyef formaları, yəni moren tirələri, moren təpələri, həmçinin troq dərələri burada qalmaqdadır. Burada olan ən məşhur moren tirəsindən biri Finlandiya ərazisində yerləşən Salpausselkä moren tirəsidir. Buzlar əridikdən sonra okeanda suyun səviyyəsi qalxır, nəticədə sahil boyu ərazilərdə buzlaqların yaratdığı dərələr su altında qalaraq dar körfəzlərə çevrilir ki, bunlar da fiyordlar adlanır. Bu fiyordlardan ən məşhuru Norveçdə yerləşən Sogne fiyordudur. Orta Avropanın relyefi üçün düzənlişlər səziyyəvidir. Bu düzənlişlərdən ən böyüyü Almanya-Polşa ovalığıdır. Orta Avropanın Atlantik okeanı sahillərində qurunun tektonik əyilməsi baş verir. Nəticədə bu əyilmə zamanı sahil boyu ərazilər dəniz suları altında qalır. Su basmalarının qarşısını almaq üçün burada bəndlər tikilir, dənizlər qurudulur, antropogen mənşəli düzənlişlər yaradılır ki, bu düzənlişləri də polderlər deyilir. Xüsusilə də Belçika, Niderland, Almanya, Danimarka ərazisində bu işlər daha geniş şəkildə həyata keçirilir. Məsələn, Niderland dövləti ərazisinin 40% məhz polderlər hesabına artırılmışdır. Orta Avropanın cənub hissəsində, deməli, Avrasiya və Afrika litosfer tavalarının toqquşduğu zonada Cavan, Alp və Karpat dağları yerləşir.
Alp dağlarının ən yüksək zirvəsi Mont Blanc zirvəsidir, 4807 metr. Karpat dağlarının ən yüksək zirvəsi isə Gerlachovski Şitit zirvəsidir, 2655 metrdir. Karpat dağlarının qövsü daxilində isə Orta Dunay ovalığı yerləşir. Alp dağlarından şimalda həmçinin qədim Şvarsvald, Filizli və Sudet dağları da yerləşir ki, bu dağlar Avropanın qədim dağlar qrupuna aiddir. Cənubi Avropa regionu. Deməli, Aralıq dəniz sahillərində yerləşən Cənubi Avropanın sahil xətləri Orta Avropa ilə müqayisədə daha çox parçalanmışdır. Pirinei, Apennin, Balkan yarımadalarındakı eyni adlı dağlar, yəni Pirinei, Apennin, Balkan dağları, bu dağlar daha çox intensiv tektonik və seismik proseslərə məruz qalır. Nəticədə bu ərazilərdə tez-tez zəlzələlər baş verir, həmçinin Apennin yarımadasında fəaliyyətdə olan vulkanlar formalaşır. Cənubi Avropanın ən məşhur vulkanlarına Sicilya adasında yerləşən Etna vulkanı, həmçinin Apennin yarımadasında yerləşən Vezuvi və Stromboli vulkanlarını misal göstərə bilərik. Balkan yarımadası isə əsasən əhəng daşlı süxurlardan təşkil olunmuşdur. Ona görə də bu ərazilərdə karst prosesləri daha intensiv gedir. Nəticədə karst mağaraları formalaşır ki, bu mağaralardan da ən məşhuru Sloveniya ərazisində yerləşən Postoyn mağarasıdır. Cənubi Avropanın ən böyük düzənliyi Alp dağlarından cənubda yerləşən İtaliya ərazisində olan Padano ovalığıdır. Pirinei yarımadasında Pirinei dağları ilə bərabər Meseta yaylası, Əndəlüs dağları, Balkan yarımadasında Stara Planina və Dinar dağları da yerləşir. Şərqi Avropa regionu. Şərqi Avropa regionunda yerləşən Şərqi Avropa düzənliyi Ural dağlarına qədər geniş bir sahədə uzanmışdır. Avropa və Asiya sərhədində yerləşən Ural dağlarının ən yüksək zirvəsi Narodnaya zirvəsidir, 1895 metrdir. Şərqi Avropa düzənliyi Ukrayna, Belorusiya, həmçinin Rusiyanın Avropa hissəsinə daha çox uyğun gəlir. Şərqi Avropa düzənliyinin şimal hissəsində əsasən buzlaq relief formaları üstünlük təşkil edir. Həmçinin bu düzənliyin üzərində Valday, Volqa boyu, Orta Rusiya, Dnepryanı yüksəklik, həmçinin Stavropol yüksəklikləri yerləşir. Düzənliyin cənubunda Qara və Xəzər dənizləri arasında Cavan, Kırım və Qafqaz dağları yerləşir. Kırım dağlarının ən yüksək zirvəsi Roman Koş zirvəsidir, mütləq hündürlüyü 1545 metr. Qafqaz dağlarının ən yüksək zirvəsi isə Elbrus zirvəsidir, mütləq hündürlüyü 5642 metrdir. Qara dənizin qərb sahillərində isə aşağı Dunay ovalığı yerləşir. Şərqi Avropanın cənubunda, yəni Xəzər dənizin şimal hissəsində isə Xəzəryanı ovalıq yerləşir. Asiya qitəsi. Asiya qitəsi Avrasiya materikinin şərq hissəsində yerləşən geniş bir ərazini əhatə edir. Qitənin ucqar nöqtələri şimalda Çelyuskin burnu, cənubda Piay burnu, qərbdə Kiçik Asiya yarımadasında yerləşən Baba burnu, şərqdə isə Dejniyov burnlarıdır. Asiya qitəsi relief quruluşuna görə dünyanın ən mürəkkəb regionudur. Asiya qitəsi həm platforma, həmçində geosinklinal sahələrdən ibarətdir. Platformalara uyğun gələn əsas relief formaları nəhəng düzənliklər, geosinklinal sahələrə uyğun gələn nəhəng relief formaları isə dağlardır. Asiya relief quruluşuna görə çox mürəkkəb bir region olduğuna görə bir-birindən fərqlənən Şimali Asiya, Şərqi Asiya, Cənub Şərqi Asiya, Cənubi Asiya, Cənub Qərbi və Mərkəzi Asiya regionlarına bölünür. Şimali Asiya regionu. Şimali Asiya regionunun ən böyük relief vahidlərinə Qərbi Sibir ovalığı, Orta Sibir yaylası, Orta Sibir yaylasının şərq hissəsində yerləşən Mezozoy və ya Kimmer qırışıqlığına aid olan Verxoyansk silsiləsi, Çersk silsiləsi, həmçinin Çersk silsiləsində şimal-şərqdə yerləşən Yana İndigirka ovalığı, Kamçatka yarımadasının şimalında yerləşən Koryak dağları,
Sakitokyan sahilində yerləşən Skota Island dağları, həmçinin də Stanovoy silsilələri daxildir. Qərbi Sibir ovalığı, Qərbi Sibir platforması, Orta Sibir yaylası isə Sibir platforması üzərində yerləşir. Orta Sibir yaylasının mütləq hündürlüyü Qərbi Sibir ovalığı ilə müqayisədə daha yüksəkdir. Şimali Asiya regionunda Kamçatka yarımadasında yerləşən fəaliyyətdə olan vulkanlardan Kulyutsu soqqası və Koronos soqqası da yerləşir. Şərqi Asiya. Şərqi Asiya regionuna Kuril adaları, Yapon adaları, Böyük Çin düzənliyi, həmçinin Böyük Çin düzənliyinin şimalında yerləşən Böyük və Kiçik Xiniqan dağları daxildir. Regionun Sakit Okeanda yerləşən adaları litosfer tavalarının toqquşma zonasında yerləşir. Yəni Kuril və Yapon adaları tavaların konvergens sərhədinə yerləşir. Tez-tez seismik hadisələr, zəlzələlər və vulkanizm prosesləri baş verir. Şərqi Asiyada məşhur olan fəaliyyətdə olan vulkanlara Fujiyama və Azo vulkanlarını misal göstərə bilərik. Fujiyama vulkanı Hönsü adasında, Azo vulkanı isə Kyushu adasında yerləşir. Regionun materik hissəsində olan ərazilərində əsasən ovalıqlar üstünlüyü təşkil edir ki, bunlardan da ən böyüyü Böyük Çin düzənliyidir. Böyük Çin düzənliyi Xuanxe və Yansız çaylarının gətirdiyi çöküntülərlə örtülmüş, hamarlaşmış bir regiondur. Böyük Çin düzənliyinin şimalında Böyük və Kiçik Xiniqan dağları yerləşir. Böyük və Kiçik Xiniqan dağları Hertsin qırışıqlığına aid olan qədim dağlardır. Cənub Şərqi Asiya regionu. Cənub Şərqi Asiya regionuna Hintçin yarımadası, Malakka yarımadası, Filippin adaları, Kalimantan adası, Sumatra, Yava, Sulawesi və s. adalar daxildir. Hintçin yarımadasında yerləşən dağlar meridional istiqamətdə uzanaraq Myanmar, Tayland, Laos və Vietnam ərazisindən keçir. Bu dağlar arasında Mekong ovalığı yerləşir. Cənub Şərqi Asiya regionu materik və okean tavalarının sərhədində yerləşdiyindən tektonik və seismik cəhətdən aktiv zonadır. Burada Filippin adasının, Filippin adalarının Luzon adasında Pinatubo, Mindanao adasında Apo vulkanları yerləşir. Həmçinin İndoneziya ərazisində Kerinci, Krakatau, Slamet, Aguna və Agung vulkanları yerləşir. Region zəngin təbii ehtiyatlara malikdir. Əsasən də qalay-volfram ehtiyatlarla çox zəngindir. Məhz buna görə də bu ərazini dünyanın qalay-volfram qurşağı adlandırırlar. Hal-hazırda Malaziyada və Taylandda metallurgiya sənayesinin inkişaf etməsində əsas səbəbi burada yerləşən əlvan metal yataqlarıdır. Həmçinin region neft və qaz ehtiyatlarla zəngindir. Sahil boyu ərazilərdə turizm zonalarda yüksək səviyyədə inkişaf etmişdir. Cənubi Asiya regionu. Cənubi Asiya regionunun əsas hissəsini Hindistan yarımadası təşkil edir. Yarımadanın mərkəz hissəsində denudasiyon mənşəli Dekan yaylası yerləşir. Dekan yaylasının şərq hissəsində qədim şərqi qat dağları, qərb hissəsində isə qərbi qat dağları yerləşir. Yaylanın şimal hissəsində akumulyativ mənşəli Hindkang ovalığı yerləşir. Cənubi Asiyanı Mərkəzi Asiyadan Himalay dağları ayırır. Himalay dağları Hindistan və Avrasiya litosfer tavalarının toqquşma zonasında yaranmış bir dağdır. Bu dağlar Hindistan, Çin və Nepal arasında 2500 km məsafədə dövlət sərhədi təşkil edir. Burada yerləşən zirvələrin əksəriyyətinin hündürlüyü 8000 metrdən çoxdur. Bu zirvələrdən ən yüksəyi dünyanın ən yüksək zirvəsi hesab edilən Comolungma və ya Everest zirvəsidir ki, mütləq hündürlüyü 8848 metrdir. Həmçinin burada Qaraqorum dağlarında dünyanın ikinci ən yüksək zirvəsi olan Çoqori zirvəsi yerləşir ki, mütləq hündürlüyü 8611 metrdir. Cənub-Qərbi Asiya regionu. Cənub-Qərbi Asiya regionuna Anadolu yaylası, İran yaylası, Ərəbistan yaylası, həmçinin İran və Ərəbistan yaylaları arasında yerləşən Mesopotamiya ovalığı daxildir. Anadolu yaylasının şimalında Pont, cənub hissəsində isə Tavr dağları yerləşir. İran yaylasının şimal hissəsində Elburs dağları, ən yüksək zirvəsi Damavənddir, 5610 metr.
Cənub hissəsində isə Zagros dağları yerləşir. Ən yüksək zirvəsi Zərtkov zirvəsidir, 4548 metrdir. İran yaylasından cənubda üzəri Dəzə və Fərat çaylarının gətirdiyi çöküntülərlə örtülmüş Mesopotamiya ovalığı yerləşir. Ərəbistan yarımadasında isə Ərəbistan yaylası yerləşir. Ərəbistan yaylası əsasən el relyef formaları ilə səciyyələnir. Burada fiziki aşınma üstünlük təşkil edir. Cənub-Qərbi Asiya regionunda həm dünyanın, həmçində Avrasiya materikinin ən alçaq nöqtəsi olan Quxor çökəkliyi yerləşir, yəni Ölü dənizin səviyyəsi mənfi 405 metrdir. Mərkəzi Asiya regionu. Mərkəzi Asiya regionunda əsas yeri hündür dağlar təşkil edir. Regionun əsas relief vahidlərinə Kopet dağ, Hindquş, Pamir, Tianşan, Altay, Sayan, Kunlunşan dağları, həmçinin Kunlunşan və Himalay dağları arasında Tibet yaylası, Tianşan və Kunlunşan dağları arasında Tarim çökəkliyi, Tianşan və Altay dağları arasında Cunqarya çökəkliyi, Turan ovalığı, Üstürk yaylası, Qazaxıstan xırda təpəliyi, həmçində Turqay platosu daxildir. Bu regionda mənfi 155 metr olan Turfan çökəkliyi də yerləşir. Hindquş dağlarının ən yüksək zirvəsi deməli Trismir zirvəsidir. Mütləq hündürlüyü 7708 metr. Pamir dağlarının ən yüksək zirvəsi Konqor, Çində Konqor zirvəsi mütləq hündürlüyü 7719 metrdir. Tacikistanda isə İsmail Somonipkidir. 7495 metrdir. Tianşan dağlarının ən yüksək zirvəsi Qələbə pikidir. 7439 metrdir. Altay dağlarının Beluxa zirvəsi 4506 metr. Sayan dağlarının ən yüksək zirvəsi isə Munku Saktıq zirvəsidir. Mütləq hündürlüyü 3491 metrdir. Kulunşan dağlarında isə Uluğumuz dağ zirvəsidir. Ən yüksək zirvəsi deməli 7723 metrdir. Avrasiya materiki zəngin faydalı qazıntı ehtiyatlarına malikdir. Bu faydalı qazıntılardan neft və qaz əsasən Mesopotamiyada, İran körfəzində, Ərəbistanda, Şimal dənizində, Aşağı Dunay ovalığında, Volqa boyu, Qərbi Sibir, Turan ovalığı, Xəzər dənizi və s. ərazilərdə zəngindir. Daş kömür əsasən Böyük Britaniya, Polşa, Ukrayna, Rusiyanın Avropa və Sibir regionlarında, Çində və s. ərazilərdə geniş yayılmışdır. Filiz faydalı qazıntılardan dəmir filizi əsasən Sibir regionunda, Çində, Hindistanda, Qazaxıstanda, Ukraynada və s. ərazilərdə geniş yayılmışdır. Şimali Amerika materiki. Şimali Amerika materikinin sahəsi adalarla birlikdə 24,3 milyon kvadrat kilometrdir. Materik Cənubi Amerikadan Panama kanalı, Avrasiya materikindən isə Bering boğazı vasitəsilə ayrılır. Ən enli yerində qərbdən şərqə 6000 kilometr, şimaldan cənuba isə 7000 kilometr məsafədə uzanır. Bütövlükdə şimal və qərb yarımkürəsində yerləşir. Qərbdən sakit, şimaldan şimal buzlu, şərqdən isə Atlantik okeanı sularla əhatələnir. Materikin ucqar nöqtələri şimalda Kanada ərazisində Butiya yarımadasında Murchison burnu, cənubda Panama ərazisində Asuera yarımadasında Mariotto burnu, qərbdə ABŞ-ın Alyaska hissəsində ştatında Stuart yarımadasında Oyeş şahzadəsi burnu, şərqdə Kanada ərazisində Labrador yarımadasında St. Charles burnlarıdır. Şimali Amerika materiki geoloji keçmişdə Lavrasiya qurusunun parçası olmuşdur. Materikin mərkəz və şərq hissəsini platforma, qərb hissəsini isə geosinklinal ərazilər təşkil edir. Qərb geosinklinal qurşaqda Kordiler dağları yerləşir. Bu dağlar Kanada, Amerika Birləşmiş Ştatları, Meksika və Mərkəzi Amerika ölkələrinin ərazilərində yerləşir. Kordiler dağları qərb, mərkəz və şərq silsilələrindən ibarətdir. Bu dağların qərb hissəsi daha cavan olub, Sakit Okean odlu halqasına daxildir. Yəni, burada yerləşən dağlar Alp qırışıqlığına aiddir. Kordiler dağlarının şərq hissəsində isə qayalı silsilə yerləşir. Mərkəzi kordiler ərazilərində isə əsasən yüksək yayla və platolar üstünü təşkil edir ki, bunlardan da ən məşhurları Böyük Hövzə yaylası, həmsinin Kolumbiya və Colorado platolardır.
Kordilyer dağlarının mərkəz və şərq hissələri mezozoy qırışıqlığı zonasına daxildir. Kordilyer dağları cənuba doğru gəldikcə daralır və Meksikada onu Sierra Madre adlandırırlar. Meksikanın şərq hissəsində bu dağlar Şərqi Sierra Madre, qərb hissəsində isə Qərbi Sierra Madre adlanır. Bu iki dağ silsiləsinin arasında Meksika dağlıq yaylası yerləşir. Qərb hissədə Kordilyer dağlarının qərb hissəsində Alp qırışıqlığına aid olan Sahil silsiləsi, Kaskaz silsiləsi, həmçində Sierra Nevada silsilələri yerləşir. Kordilyer dağlarının şimal hissəsində Brooks, Mackenzie və Alyaska silsilələri, həmçinin Yukon yaylası yerləşir. Qərb geosinklinal qurşaqda materikin ən uca zirvəsi və ən alçaq nöqtəsi yerləşir. Materikin ən uca zirvəsi Alyaska silsiləsində yerləşən Denali dağıdır. Bu dağ sönmüş vulkandır. Mütləq hündürlüyü 6194 metrdir. Materikin ən alçaq nöqtəsi isə Böyük Hövzə yaylasının cənubunda yerləşən Ölüm dərəsidir, mənfi 86 metr. Kordilyer dağlarının qərb hissəsi Sakit Okean odlu halqasına daxil olduğuna görə seismik cəhətdən aktivdir. Burada tez-tez güclü zəlzələlər və vulkanizm prosesləri baş verir. Materikdə olan, fəaliyyətdə olan vulkanlar Kanaga, Şişaldina, Katmai, İlyamnu, həmçinin Reynir, Shasta, Kolima, Popocatapetl, Orizaba, Taxmulco və Momotombo vulkanlarıdır. Materikin mərkəz və şərq hissəsi isə platforma sahəsidir. Labrador yarımadasında Kanada qalxanı ərazisində platformanın kristallik bünövrəsi səthə çıxır. Materikin şimal hissəsində düzənliklərin formalaşmasında eksogen qüvvələrdən əsasən buzlaqların fəaliyyəti üstünlük təşkil edir. Mərkəz hissədə isə həm buzlaqlar, həmçində çayların fəaliyyəti böyük rol oynayır. Materikin platforma hissəsində Hudson sahili ovalıq, mərkəzi düzənlik, Mississippi ovalığı, Atlantik yanı ovalıq, həmçində Meksika yanı ovalıq yerləşir. Mərkəzi düzənliklərdən qərbə doğru böyük düzənliklər yerləşir. Bu düzənliklər şimaldan cənuba xeyli məsafədə uzanır. Şimali Amerika materikinin platforma hissəsində materikdə yeganə qədim dağ olan Appalaç dağları yerləşir. Bu dağlar Kaledon Hertzin qırışıqlığına aid olan qədim dağlardır. Ən yüksək zirvəsi Mitchell zirvəsidir, 2037 metr. Şimali Amerika materiki faydalı qazıntılar baxımından çox zəngindir. Materikdə qədim kristallik bünövrənin səthə çıxdığı ərazilərdə, Labrador yarımadasında, böyük göllərin sahillərində, əsasən filiz faydalı qazıntılar, dəmir, mis, nikel, qalay ehtiyatları geniş yayılmışdır. Appalaç dağlarında əsasən dəmir filizi və daş kömürü ehtiyatları geniş yayılmışdır. Meksika körfəzi sahillərində, Mississippi ovalığında, Kordilyer dağlarının ətəklərində, əsasən neft və təbii qaz ehtiyatları geniş yayılmışdır. Bundan başqa dağlıq ərazilərdə müxtəlif filiz və qeyri-filizlərdən dəmir, mis, sink, qalay, qurğuşun, gümüş, apatit, asbest və s. kimi faydalı qazıntı ehtiyatları geniş yayılmışdır. Bugünkü dərsimiz bura qədər. Növbəti dərslərdə görüşənədək. Sağ olun.